Binəqədi qəsəbəsi 3-cü mədən 145-ci korpusda yaşayan sakinlər yolsuzluqdan əziyyət çəkirlər. Yollar kələkötürdü və bu vəziyyət sakinlərin hərəkətinə problem yaradır. Nahamar yollarda gediş-gəliş qış aylarında daha çətin olur. Uşaqlarımızın ayaqqabısının üstündən sarafan keçirdirik ki, qoy gedib gələndə ayaqları batmasın, xəstələnirlər. Xəstə olur, skoru çağırmağa deyirik, gəlmir, skor gəlmir, deyir biz yolu gələ bilmirik. Taksi zakaz veririk, gəlmir. Deyir, biz elə yola gələ bilmərik. Bacım deməli, onkoloji xəstədə ağır dərəcəli. Oğlum da birinci qrup əlildir də, yəni serebral iflicdir. Buradan dayanacağa qədər 100 metrə məsafədə biz palçığa bata-bata yıxıla-yıxıla gedirik. Getmiş icra kimiyyətinə. Bəli, dedim ki, özümüz də kömək eləyirik. Siz də kömək eləyin ki, bu yolu bir səhv edin. Amma xeyir yox. Dəfələrlə gəldilər, baxdılar, gedirlər, qadır. Heç bir xeyir yox. Məsələ ilə bağlı Binəqədi qəsəbə bələdiyyəsindən bildirildi ki, 124 və 145-ci korpusun kəsişməsi asfaltlanacaq. Lakin 145-ci korpusun sonunda kanalizasiya problemi olduğundan hələ ki işlərə başlanılmır. Azərsu Açıq Səhmdar Cəmiyyətindən ilin birinci rübündə problemin aradan qaldırılması ilə bağlı vədlər verilib. Kanalizasiya şəbəkəsi qurulduqdan sonra sözügedən ərazinin də asfaltlanması həyata keçiriləcək. Rövşən Tahir, Əziz Əzizov.